Video keçməzdən əvvəl kanala abunə olmağı və bildirimləri açmağı unutmayın. Xoş seyirlər. Bəzi tələbələrin imtahandan azad edilməsi, şəhid ailələri və Qarabağ əhalilərinə mənzillərin verilməsinin başlanılması haqqında şad xəbərləri və eləcə də vətəndaşların sosial müdafiəsinə diqqətin artırılması, hal-hazırki vəziyyətdən istifadə edərək işçiləri işdən çıxaranların cəzalandırılacağı barədə Nazirliyin məlumatını dinləmək üçün bu videonu izləyin. Şəhid ailələri və Qarabağ əhalilərinə mənzillərin verilməsinə başlanacaq. Prezident İlham Əliyevin tapşırığına əsasən şəhid ailələrinə və ölkəmizin ərazi bütövlüyü, müstəqilliyi və konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar əlilliyi olan şəxslərə bu il azı 1500 mənzil və fərdi ev verilməsi nəzərdə tutulur. Yaxın günlərdə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən həmin kateqoriyalardan olan vətəndaşların 2020-ci il üzrə mənzillə təminatına başlanacaq. Onlardan bir hissəsinə yeni yaşayış binalarından alınmış mənzillər veriləcək. Nazirlikdən verilən məlumata görə ölkəmizin ərazi bütövlüyü, müstəqilliyi və konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar əlilliyi olan şəxslərin 2020-ci il üzrə avtomobillə təminatı işlərinə də yaxın günlərdə başlanacaq. Mənzillə və avtomobillə təminat tədbirləri il ərzində davam edəcək. Xatırladaq ki, indiyədək Nazirlik tərəfindən şəhid ailələrinə və müharibə əlillərinə 1700 mənzil və fərdi ev, müharibə əlillərinə 6750 avtomobil verilib. Mövcud şəraitdən suyu istifadə edərək işçiləri işdən çıxaranlar cəzalandırılacaq. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Əmək Müfəttişliyi Xidməti pandemiya ilə əlaqədar elan olunmuş karantin dövründə əmək müqaviləsi bildirişi alt sistemi üzərindən gündəlik nəzarət həyata keçirir. Nazirlikdən verilən məlumata görə məqsəd işçilərin əsassız yerə işdən çıxarılmasının, ixtisarının qarşısının alınmasıdır. Bununla bağlı olaraq, xidmət alt sisteminin vasitəsilə dəfələrlə işə götürənlərə izahat, məlumat, xəbərdarlıq və tövsiyə xarakterli ismarıcılar, bildirişlər göndərib. Bununla belə nəzarət zamanı son günlər ayrı-ayrı işə götürənlər tərəfindən karantin dövründə mart və aprel aylarında alt sistemdə qeydiyyata alınmış əmək müqavilələrinin bir qisminə xitam verildiyi, hətta bəzən bağlanmış əmək müqaviləsi bir gün və ya bir neçə gün sonra xitam verildiyi müşahidə olunub. Bu kimi halların təhlili aparılarkən, bəzi işə götürənlərin karantin dövründə vətəndaşların evdən çıxaraq sərbəst hərəkət etmələrinə şərait yaratmaq məqsədi ilə müvafiq icazəni almaq üçün onlarla bağlı reallığa uyğun olmayan əmək müqaviləsi bildirişlərinin sistemə daxil etdiklərinə dair şübhələr yaranıb. Səlahiyyətlərindən suyu istifadə etməklə əslində nəticə etibarilə karantin qaydalarının pozulmasına, pandemiyanın yayılmasının qarşısını alınması üçün aparılan işləri maneə yaradan həmin işə götürənlərin əmərlərinə hüquqi qiymət verilməsi üçün onlarla bağlı toplanmış məlumatlar hüquq mühafizə orqanlarına göndərilib. Dövlət Əmək Müfəttişliyi Xidməti bir daha bütün işə götürənlərə xəbərdarlıq edir ki, mövcud şəraitdən suyu istifadə edərək işçilərin əsassız yerə işdən çıxarılmasına, ixtisarına yol verən, həmçinin karantin dövründə şəxslərin sərbəst hərəkətini təmin etmək məqsədi ilə əmək müqaviləsi bildirişi alt sisteminə yanlış məlumat daxil edən işə götürənlərlə bağlı qanunvericiliyə uyğun məsuliyyət tədbirləri görüləcək. Bəzi tələbələr imtahandan azad edildi. Sonuncu kursda təhsil alan tələbələr, eləcə də orta ixtisas təhsili müəssisələrində oxuyanlar dövlət imtahanı vermədən məzun ola biləcəklər. Bunun üçün onların akademik borclarının olmaması kifayətdir. Bunu Nazirlər Kabinetinin koronavirus pandemiyasının ölkənin təhsil müəssisələrində təhsil prosesinin mənfi təsirinin aradan qaldırılması ilə bağlı bəzi tədbirlər barədə qərarını şərh edən Təhsil Nazirliyinin sektor müdürü Yaşar Ömərov deyib. Onun sözlərinə görə yalnız bəzi ixtisaslarda buraxılış işinin universitetə təqdim olunması tələb oluna bilər. Nazirliyin sektor müdürü tələbələrin təqaüd ala bilmələri üçün onlara güzəşt ediləcəyini də deyib. Odur ki, tələbələrin imtahanlarda iştirak edərək qiymətlərini düzəltmələri üçün sentyabrın 15-nə dək vaxt veriləcək. Həyata keçirilən tədbirlərdən ən önəmlisi isə akademik borcların, yəni kəsirlərin verilməsi ilə bağlıdır. Belə ki, öncədən mövcud olan ancaq 2 kəsir vermək məhdudiyyəti aradan qaldırılıb.
Yaşar Ömərov onu da bildirib ki, hətta əvvəlki illərdən əlavə 2 kəsri olanlar da imtihan verərək borclarını ödəyə bilərlər. Həm universitetlərdə, həm kolleclərdə son kursda yox, digər kurslarda oxuyanların yekun qiymətləri isə həmin təhsil müəssisələrinin elmi şuralarının qərarı ilə Təhsil Nazirliyi ilə razılaşdırılmaqla həyata keçiriləcək. Qiyabi təhsil alanlar da eyni qaydalardan faydalana biləcəklər. Vətəndaşların sosial müdafiəsinə diqqət artırılır. Dost, dayanıqlı və operativ sosial təminat mərkəzlərinin fəaliyyətə başlaması sosial sahədə görülən işlərin və aparılan islahatların əyanı təzahürüdür. Bunu Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Qulayev deyib. O bildirib ki, DOST mərkəzlərində göstərilən xidmətlər sosial təminat sahəsində böyük yenilikdir. Artıq bir neçə ölkə bu təcrübə ilə bağlı ölkəmizə müraciət edib və Azərbaycan öz təcrübəsini bölüşməyə hazırdır. 2019-cu il müstəqillik dövrünün ən geniş sosial paketi təqdim olunub və uğurla icra edilib. Bu sosial paket 4 milyon 200 min insanı əhatə edir. Minimum pensiyanın alıcılıq qabiliyyətinə görə bugün Azərbaycan MDB məkanında lider dövlətdir. 2020-ci ildə sosial sahədə görülən işlər ötən il həyata keçirilən tədbirlərin məntiqi davamıdır. Xüsusilə də pandemiya dövründə dövlətin dəstəyi özünü daha da bir üzə verir. Azərbaycan koronavirusla mübarizədə ən uğurlu nəticə əldə edən ölkələrdən biridir. Bunu Ümumdünya Səhiyyət Təşkilatının sədri də qeyd edib. Bu dövrdə Azərbaycan vətəndaşlarının sağlamlığının qorunması ilə yanaşı, ciddi sosial dəstək proqramları da həyata keçirildi. Musa Quliyev bildirib ki, şəhid ailələri, müharibə veteranları və əlillərə də dövlət hər zaman dəstək göstərib. Bu günə dək 7600 şəhid ailəsi dövlət tərəfindən mənzillərlə təmin edilib. Bu il daha 1500 şəhid ailəsi və müharibə əlillərinə mənzil veriləcək.